Martın 11-də Bakıda vergi və mühasibatlar zirvəsi keçirilib. 400-dən çox şirkətdən 600-ə yaxın nümayəndənin qatıldığı tədbirin keçirilməsində məqsəd ölkəmizdə vergi və mühasibatlıq sahəsinin inkişafına dəstək göstərmək, eləcə də sahə üzrə yerli kadrları daha da təkmilləşdirməkdir. Zirvə həmçinin mühasib peşəsinin gələcəyinin müzakirə olunduğu platforma rolunu oynamaq məqsədi daşıyır. Ölkəmizdə ilk dəfə keçirilən bu tədbir mühasibləri və vergi mütəxəssislərini əhatə edir. Tədbirin keçirilməsində məqsəd ölkədə maliyyə savadlığının artırılması, maarifləndirmə, məlumat mübadiləsi və eyni zamanda şəbəkələşmədir. Tədbir bütövlükdə 4 paneldən ibarət olacaq və bu panellər 3 fərqli formatda keçiriləcək. Bütövlükdə panellərdə 21 moderator və spiker iştirak edir, hansı ki onlar vergi, mühasibatlıq və maliyyə sahəsinin tanınmış, təcrübəli və bilikli mütəxəssisləridir. İlk dəfə keçiriləcək olan bu tədbirin ölkəmizin vergi, mühasibatlıq və maliyyə sahəsinə dəyər qatacağına əminəm və biz bu tədbiri növbəti illərdə mütəmadi olaraq keçirməyi planlaşdırırıq. Qeyd edək ki, tədbir çərçivəsində 4 moderator və 17 spiker rəqəmlərin ritmi şüarı ilə mühasibatlıq və rəqəmsallaşma, ziddiyyətlərin harmoniyası, rəhbər və mühasib, maliyyə hesabatları və audit, vergi riskləri panelləri üzrə müxtəlif mövzuları müzakirə ediblər.